Təbiət hər halıyla insanı özünə çəkir. Qışda təmiz havası, yayda günəş enerjisi ilə. Artıq günəşli günlərdən həzz almağın vaxtıdır. Sağlam vərdişlər siyasında ən vacib yerlərdən birini də günəş şüaları altında gəzmək tutur. Psixoloqlar və sağlamlıq tədqiqatçıları açıq havada vaxt keçirmək üçün getdikcə daha çox səbəb tapırlar. Statistikaya görə böyük şəhərlərin sakinləri depressiyaya kənd yerlərində yaşayanlardan 20-40% daha çox meyillidir. Açıq havada 10 dəqiqə gəzməklə vaxtından əvvəl ölüm riskini 15, qocalmanı 30, ürək xəstəliyini 35, diabeti isə 40% azaltmaq olur. Təbiətdə gəzməklə aktiv qan dövranı sayəsində baş və oynaq ağrılarının aradan qalxacağını, qandakı oksigenin səviyyəsinin artacağını deyirlər. Gəzintinin yuxuya da müsbət təsiri var. Yuxusuzluqdan əziyyət çəkirsinizsə, demək ki, axşam gəzintisinə ehtiyacınız var. Filosofların da dediyi kimi, özünü pis hiss etdiyin zaman təbiəti dinlə. Təbiətdən gələn müsbət enerji insan sağlamlığı üçün əvəz olunmazdır. Bu, immuniteti gücləndirir, yaradıcı düşüncəni stimullaşdırır, həmçinin D vitamininin səviyyəsini yüksəldir. Məlumdur ki, D vitamini orqanizm üçün ən vacib vitaminlərdən biridir. Bədənimizdəki demək olar ki, bütün metabolik prosesləri tənzimləyir. Hər şeydən əvvəl uşaqlar, hamilə qadınlar və qocalar üçün vacibdir. D vitamini çatışmadığı zaman bədənimizdəki müvəqqəti xəstəliklər, xroniki xəstəliklərə çevrilir. Buna görə də gəzintilərinizi daha sağlam edin. Həftədə ən azı 3 dəfə 10-15 dəqiqə ərzində günəş altında olun. Günəş şüası həm də fiziki ağrıları azaldır. Onurğa əməliyyatı olunan xəstələrin günəş işığına məruz qaldıqdan sonra ağrı və stres səviyyələrində bir azalma yaşadığı sübut olunub artıq. Odur ki, özünüzü bəhanələrlə yormayın. Səhər və axşam gəzintilərini ən azı hava və su qədər vacib bilin.